Əgər bir serial qara maşınlar və qara geyimdə olan adamlardan başlayırsa, deməli siz ya Men in Black-ə, ya da çətin həyata baxırsınız. Salam, siz Kinozavra baxırsınız. Bugün menyumuzda işıq üzünə həsrət qalan, qaranlıq dünyanın acımasız, amma bir o qədər də şirin və mədəni olan mafiyozilərin filminə baxırsınız. Ən süper dəbdəbəli eynəklərə sahib olmaq istəyirsinizsə, bizim Bina Ticarət Mərkəzində yerləşən Gözüm Aydın dükanımıza yaxınlaşa bilərsiniz. Qəbristanlığa gələn mafiya deyəsən zombilərdən ehtiyat edir. Baxan da elə biləcək, oradan ruh keçdi. Deməli, atasını itirən xanım onun qəbrinə ziyarətə gəlir. Yazıq xanım sənin ölümünü və dözə bilmədi, infak keçirdi, elə yoldaca da öldü. Mənə elə gəlir, ya qızın orada gülməyi tutur. Xəstəxanaya da çatdıra bilmədi. Gözün arxada qalmasın. Dayı, bu qədər problemi açıb tökəndən sonra adamın gözü necə arxada qalmasın? Heç vaxt belə bir mənzərə ilə rastlaşmamışam. Hansı mənzərə? Nə baş verir orada? Heç vaxt belə bir mənzərə ilə rastlaşmamışam. Nərman və adamları hamısı buna görə cavab verəcək. Bütün bu baş verənlər Nərman adlı şəxsə görədir. Xanım qisas alacağına söz verir. Ayxan, artıq biz də güclüyük. Yeni protein bar sizi iki qat güclü və enerjili edəcək. Protein. Ayxan əminin evdə sizə saxladığı qəniməti tapmışam. O pulun sayəsində adınızı yaşatacam. Xarizə köçür, əlinə plakat alıb şəhərə çıxır. My lovely uncle Əlixan. Bu aktorlara teksti yazan ssenaristlər görəsən həyatda da belə danışırlar. Silahlar nə vaxt çəkilir, Arzu xanım? Siz silah ola bilərsiniz, amma tətiyiniz mənim əlimdədir. Gənc qız mafiya başçısı olandan sonra biz keçid alırıq digər cinayətkarlara. Qardaş deyəsən bıçağı yaddan çıxardıb. Kəsin o küçüyün səsini. Mənim sənin yanında sığınmaqdan başqa çarəm yoxdur. Demə yanıma sığınmaq istəyirsən, hətta sağ qalmaq da istəyirsən. Belə çıxır ki, mənə işləmək istəyirsən. Hə? Bu nə cəski satdı hala? Əgər qaçıb sənin yanına gəlmişəmsə, deməli sənin yanında işləmək istəyir. O proqramlar olur ya uşaqlar üçün. Bir dənə şeyi 15 dəfə təkrarlayırlar ki, uşaq dərk eləsin. Uşaqlar, əmi harda işləmək istəyir? Onun yanında işləmək istəyir. O tacir nə olubsa? Kimi də olar? Hamısını açsın aşağı! Nə qışqıra-qışqıra danışırsan çölün ortasında. Cəmaat eşitdi da hər şey. Nə səs çüydü hə orada? Hamısını açsın aşağı! Polis yıx. Polis yıx deyirəm sənə. Bala maşın hazırdır. Narahat olma, maşınlar hazırdır. Narahat olma. Öldürdü ya yazığı. Cavad! De görüm kim vurub səni? Cavab ver, kim vurub səni? Cavad! Narahat olma qaqa, hər şey zordur. Bizim filmdə polislər var. Onlar uzun müddətdir şeyx adında bir mafiyozunu axtarırlar. Və nəhayət onu xəstəxanada tapırlar. Elə yer işindən bilirdim ki, qaqam Terminatordur. Hansı polis əməkdaşı əməliyyata tək gedir? Məlum olur ki, adam əslində polislərin axtardığı şeyx deyil. O sadəcə şeyxi qorumaq üçün özünü onun yerinə qoydu. Bütün bu saxlanma prosesi olmamışdan qabaq, yaracılar bizi bir neçə saat əvvələ aparır. Polislər ardım çıxdı bilmədim, başımı da itirmişəm. Ayxanın da ölümü bir tərəfdən. Bu teatral oyundan nə etsək də çıxa bilmirik də biz. Pərviz, necə yəni Ayxandan bizə nə? Adamın üzünə baxan kimi görünür ki, sözləri deyəndə beyində ssenarinin teksti canlanır. Meyit ortada qalıb. Polislərdə... Adı nə idi onun? Hamısı şeyx axtarırlar. Şeyxin vəziyyəti elə də yaxşı deyil. Təcili müsbət bir qan lazımdır. Zibilə qalsın. Heç birimizin qanı düz gəlmir. Bunlar hardan bilir bir-birinin qan qrupunu? Gör nə qədər qan itiriblər ki, artıq bilirlər kimdə nə qan qrupudur. Polislər səni gəlib bu halda görsələr, şeyx olmadığını biləcəklər. Daha inandırıcı olması üçün gərək səni çiynindən yaralayım. Pərviz, dur! Dəli olmuşsan, bura xəstəxanadır. Sən tətiyə bassan, hər şey üzə çıxar. Xanım öz rolunu bildiyin robot kimi oynayır. Biraz da yubansaq, polislər gəlmiş olacaq. Vur məni! Xəstəxananın içində kim belə təhlükəli addımı əl atır? Bu beyinlə bunların əvvəl tutulmadıqları əsl möcüzədir. Özdə bunlar necə polisdir ki, əməliyyata gedib tutduğu adamı tanımırlar. Kimlər yanına gəlir, gedir, hamısını ciddi nəzarətdə saxlayır. Bəlkə onu da əsl şeyx tapaq. Əsl şeyxi tapmaq əslində bir o qədər də çətin deyildi. Sadəcə klinikada olan kameralara baxmaq kifayət edirdi. Adamı gündüz güllə ilə vururlar, axşam isə polis bölməsinə aparırlar. Hə, şeyx, axır ki, ələ keçdin. Bu o deməkdir ki, ya bizim səhiyyə çox fantastik işləyir, ya da kişi vurulandan sonra yuxu gör və bütün baş verənlərin heç biri əslində olmayıb. Əsr şeyxə gələndə isə o vaxtını belə həkimlərlə keçirtmək məcburiyyətində qalır. Dərmanlarıma vaxtı keçdiyi üçün
kalmış. Aa, dermanlar. Ben necə də unutqan bir həkiməm. Aa, skleroz. Aa, məsuliyyətsizlik. Əslində mən bura dərman içməyə gəlməmişəm ki. Dəstəyə üçün gəlmişsiniz. Çox, daldı xəyallara. Aa, subaylıq. Bu arada bir gün ərzində mafiya tacını ələ keçirən xanım atasından qalan şirkəti yönətməyə başlayır. Dostlar, bilirsiniz ki, bu tikinti şirkətinin hissələrinin böyük bir hissəsi mənə məxsusdur. Və bu da onu göstərir ki, hər tikinti şirkət sahibi mafiyaya çevrilir. Arzu xanım, sizi təbrik edirəm. Və çox şadam ki, öz həmcinsin burada rəhbərdir. Hua! Arzu xanım, mən də sizi təbrik edirəm. Çox şadam ki, əksincisin burada rəhbərdir. Nəriman kimləri hələ bizim adımızı çox eşidəcəklər. Vallah bu mahnını mən qoymamışam. Serialın özündə gedir. İkinci seriyada biz bu adamın uşaqları diləndirib pul qazandığını öyrənirik. Kim həmçinə təzə maşın alacaq, hə? Bəlkə səndən gizlin özlərinə alacaqlar bunlar maşınları. Hə, yetkin yaşa çatmamış maşın alacaqlar. Bu sənətin qanunu nədir? Qapıdan qoymurlarsa pəncərədən gir, oradan da qoymasalar bir deşik tap gir içəri. Bu nə lozunqdur belə? Nə deşik, qardaş, siz nə danışırsınız? Sizinlə mübarizə aparan sığorta şirkəti görəsən nə lozunq yazmalıdır? Deşiklərimizə sahib çıxaq, onları vaxtı-vaxtında bağlayaq. Əmi, vallah mən heç nə oğurlamamışam. Ha, gedə, gəlin aparın bunu buradan. Əmi, mən heç nə oğurlamamışam. Əmi, mən heç nə oğurlamamışam. Necə oğurlanmamışsan ki, əynindən petliska çıxır? Bizim pul yığdırma üzrə SEO-muz işçilərin potensialını üzə çıxardır və düzgün strategiyadan istifadə edərək satış faizini çoxaldır. Bu uşağı aparırsan metronun qabağına, bu oxumaqla daha yaxşı pul qazanacaq. Aydındır. Uşağı aparırlar aparmağına. Amma burada metro harda yerləşir, onu mən bilmirəm. Şeyx klinikadan çıxandan sonra yaman xəstələnir. Bəs onda bilmək olar daxili aləminizin? Olarlıydı, olar. Onda mən hazıram dinləməyə. Görmürsən adamın səsi batıb, nəyi dinləyirsən? Uşaqlar uzun-uzun söhbət etsə də, biz nasaz mikrofona görə çox şey qasıtmış oluruq. İndi səni başa düşürəm. Başqa bir xanımı ailə qurdum. Kaş biz də başa düşərdik. Bir az sonra biz nəhayət Nərimanla tanış oluruq. Növbəti gün toplantı olur. Bu toplantıda mən başa düşdüm ki, bir çox insan ekonom rejimdə işləyir. Şeyx, hər şey yolundadır. Ola bilsin ki, bir dənə içimizdən biri satqındır sözünü demək bir dəqiqəmiz aldı. Kimsə, içimizdən bir nəfər. İçimizdən biri satqındır, 3 saniyə, so. Işıq gələn yeri görmədən İt hürən tərəfə gedir. Yəni yolunu azıb. Qardaş, de də bunu, içimiz daraldı axı. Bu toplantıda yaradıcılar onu göstərmək istəyiblər ki, adamlar hər şeydən pul qazanır. Mən artıq burada nə deyə bilərəm ki? Mən danışmağa ehtiyacım yoxdur, şeyx. Bu, Kör Həsən adlı personajımız uşaqları diləndirməkdən əlavə də narkotik alveri ilə məşğuldur. Qardaş, şükür Allaha, alverimiz daha da çoxalıb. Şükür Allaha özdə. Söhbət narkotikdən gedir. Nə şükür? Nəriman! Nəriman! Nəriman. Bu Nərimanın adını eşidən bəzi personajlar qəribə reaksiya verirlər. Nəriman, səni öz içindən məhv edəcəm. Səni də öz içindəkilərin əli ilə bitirəcəm. Artıq mən buradayam. Artıq mən buradayam. Sən 3 seriyadır artıq buradasın. Xahiş edirəm, nəsə elə də. Növbəti gün satış menecerin alveri zəifləyir. Boss, bizə rəhmin gəlsin. Öz bilirsizə vəziyyət necədir? Satış təmsilçilərinin işini daha da yüksəltmək üçün bizim müdür müəyyən taktikalara əl atır. Kim malımı sata bilməsə? Növbə Arzuya gələndə isə o öz qisasını almaq üçün Nərimanın yolunu kəsir, ona baskın edir, amma heç nə əldə etmir. Səhər dükana ət almağa gələn sarışın xanım bir neçə saatdan sonra saçları olur qara. Mənim danışmağa ehtiyacım yoxdur, şeyx. Hələ mafiya niyə ət satır? Yaxşı, bunu qoydum bir qırağa. Növbəti bölümdə biz öyrənirik ki, əslində polislərin axtardığı şeyx adlı mafiya və bu adamlar özləri də polisdir. Əgər bu serialı daha da çox incələməyimi istəyirsinizsə, bu videonu like edin və mənə biraz vaxt verin. Serialın məqsədi məncə bizi əyləndirməkdir və məqsədinə çatdı. Ümid edirəm siz də əyləndiniz. Bugünü bu qədər. Növbəti verilişdə görüşərik. Sağ olun.